Elmin Əliyevlə Ramil Abdullayevin fiziki hazırlıq məşqi. Sələt çəvi tam. Əlbət aşağıda. Sağ ol. Rahat işte, rahat işte. Bir dənə at, bir dənə oturdur. Yox, oturdur. Hala. Tam otur. Hala. Hala. Beş tane turnip. Sonra qalacağım. Nə qədər bacarsan. Yaxşı. Yaxşı.
Sağ ol, sınır gelsin. Sır. Bir tane tezir ha. Bir, iki, üç, dört, beş diyan. Ne kadar bacarsan diyan. Döz. Elə bir istirahatdasan, bağa istirahat edirsən. Yəni öz gərginliyini də saxlama. Rahat ol. Yaxşı döş. Beş dəfə. Biraz qaldır. Yəni rahat ol. Ay sağ ol. Beyninə yaxşı şeylər keçir. Biraz da qaldır. Döz. Bravo.